Gəncənin ümumi təhsil müəssisələrində yay tapşırığı alan şagirdlər üçün payız qiymətləndirmə imtahanı keçirilib. Təhsil Nazirinin əmrinə əsasən təşkil olunan prosesdə Gəncənin 46 orta məktəbindən ümumilikdə 126 şagirdin iştirakı nəzərdə tutulub. Onlardan 68-i Azərbaycan, 58-i isə Rus bölməsi üzrə təhsil alan 5, 8-ci və 10-cu sinif şagirdidir. Artıq 48-i Rus, 20-si isə Azərbaycan bölməsi üzrə olmaqla 68 məktəblinin payız imtahanı yekunlaşıb. Qiymətləndirmə prosesində cari tədris ilində birinci yarım ildə dərsdə üzürlü və üzürsüz səbəbdən iştirak etməyən, öz cari qiymətlərindən narazı olan şagirdlər də iştirak ediblər. Mövcud pandemiya vəziyyəti ilə əlaqədar imtahanlar açıq havada keçirilir. Şagirdlər maska ilə ara məsafəsi saxlanılmaqla tək-tək əyləşdirilirlər. Suallar daxili qiymətləndirməyə uyğun orta ümum təhsil məktəblərinin müəllimləri tərəfindən tərtib olunub. 14 ümumi təhsil məktəbində həyata keçirilir. Bu da qrafika uyğun olaraq bütün davamlı şəkildə bütün məktəblərdə həyata keçirilir və o təhsil idarəsi tərəfindən nəzarət olunur. Həm də pandemiya dövrünün şəraitinə uyğun olaraq həmin qiymətləndirmə həyata keçirilir. Hal-hazırda 44 nömrəli, 12 nömrəli, 39 nömrəli məktəblərdə bu həyata keçirilmişdir və bu proses avqust ayının sonuna kimi davam edəcək.